Rusiyanın elita daxilində böyük gərginlik var. Baxın, Prigojin qiyamına qədər, deməli, mərkəzin, elita mərkəzində bir mərkəzdən qaçma qüvvələri var idi. Artıq müzakirə olunurdu ki, kim Prigojin tərəfdədir, kim Şoygu Gerasimov tərəfdədir. Belə müzakirələr gedirdi. Amma Prigojin məsələsi Putin tərəfindən həll ediləndən sonra bir müddət elita daxili sabitlik təmin edildi. Amma yenidən pozuldu. Necə pozuldu? Bu günlərdə Peterburqda Beynəlxalq Hüquq Forumu keçirilir. Ada baxın, Hüquq Forumunda və Rusiyanın demək, İstintaq Komitəsinin sədri bastırır ki, hüquqa aykırı çoxsaylı bəyanatlar verir. Açığı mən deməli bu şəxsi xüsusi izləmirdim, amma Rusiya kimi böyük bir dövlətdə bütövlükdə istintaqa rəhbərlik edən şəxsin bu dərəcədə saymazyana, hüquqa hörmətsiz, konstitusiyaya hörmətsiz, dövlət prinsiplərinə hörmətsiz açıqlamaları mən də təəccübləndirdi. Və bu onu göstərir ki, bir tərəfdən Rusiyadakı avtoritar rejim artıq o həm də kadr qıtlığı keçirdir. Deməli, rejimə sadiq olan insanların intellektual problemləri var. Müəyyən belə deyək ki, başqa şəxsiyyətləri ilə bağlı problemlər var. Deməli, hər adam görünür belə sistemdə ən üst səviyyə gəlib çıxa bilmirlər. Nə deyirdi? Rusiyanın İstintaq Komitəsinin, yer gəlmişəm burada aydınlaşdırım ki, Azərbaycanda yəni belə bir qurum yoxdur. Bizdə istintaq bölünüb, prokurorumun istintaqı var, DTX-nın istintaqı var, Daxili İşlər Nazirliyinin istintaqı var, hətta Vergilər Nazirliyinin Gömrük Komitəsində istintaqı var. Amma Rusiyada bunun hamısını bir orqana birləşdiriblər. Yeri gəlmişkən, struktur baxımından əslində düzgün yanaşmadır. Amma görürsünüz, deməli, avtoritar rejim şəraitində strukturlar heç nəyə həll eləmir. İndi Bastırıkin nə danışır? Bastırıkin əvvəla son dərəcə Rusiyadakı miqrantlar haqqında təhqiramiz danışdı. Rusiyadakı miqrantları, hətta Rusiya vətəndaşlığı almış miqrantları ikinci dərəcəli insanlar kimi xarakterizlədi. Mən onun dediyi bütün ifadələri təkrarlamaq istəmirəm. Amma mahiyyət etibarilə onu da vurguladı ki, 30 min nəfərini belə adamlardan, həmin bu əmək miqrantlarından, hansı ki artıq Rusiya vətəndaşlığını alıb, biz onları tutduq və onlardan artıq 10 min nəfərini göndərmişik Ukraynaya vuruşmara. Necə göndəriblər? Artıq bu hissəsini Rusiyanın mühacirətdəki hüquq müdafiəçiləri izah edirlər. Deməli, o miqrantlar dəhşətli işgəncələrə məruz qalır. Ağır təzyiqlərə, belə qeyri-rəsmi maddi reketçiliyə məruz qalır. Və onları məcbur edirlər ki, Müdafiə Nazirliyi ilə müqavilə bağlasın. Rusiyada güya bu könüllü müqavilə əsasında olur. Amma o müqabiləni imzalatdırana qədər həmin miqrantların başına oyun açırlar. Və nəticədə Bastırıkin deyir ki, 10 min nəfərini artıq göndərmişik, getsinlər Ukrayna cəhbəsinə. Deməli, burada miqrantlara, Rusiyaya üst tutmuş bütün o qonşulardan, müsəlman ölkələrdən gələn insanlara acınacaqlı bir münasibət görünür və yeri gəlmişkən buradan dərhal deyək ki, yəqin bizi izləyən Rusiyadakı həmvətənlərimiz də var. Çox mənim ürəyim ağrıdır ki, Rusiyada bu dərəcədə pis münasibət var miqrantlara. Əlbəttə ki, əsas hədəf Orta Asiya mənşəli miqrantlardır. Amma yəqin ki, bu cür bespridel şəraitində azərbaycanlı miqrantlara münasibətdə də yəqin çox sayda qanunsuzluqlar var. Onların pullarını da əlindən alırlar, reketçiliyi də eləyirlər, hərbiyə də göndərirlər. Və bu mümkün deyil ki, bu 10 min nəfər ki göndərilib Ukrayna ilə savaşa, zorla göndərilib bunlar miqrantlar. Onların arasında yəqin ki, çox sayda azərbaycanlılar da var. Və yeri gəlmişkən, yaxşı olar ki, onların qohumları, yaxınlar, tanıyanlar bu barədə desinlər, bizim xəbərimiz olsun ki, azərbaycanlı miqrantlar zorla, iradələrinə ciddi, ümumiyyətlə, laf belə, hansısa təbliğatın gücü ilə bu savaşa cəlb olunurmu? Bunu bilənlər bu barədə məlumat versələr yaxşı olar. Biz onların taleyini gündəlikdə saxlayarıq. Amma burada mən haşiyə çıxıb onu vurgulamaq istəyirəm ki, baxın, İlham Əliyev hakimiyyəti Azərbaycanda necə bir dəhşətli, dözülməz, yaşanılması mümkün olmayan vəziyyət yaradıb ki, Rusiyaya gedən miqrant bilir ki, orada da onun hüquqları təmin olunmayacaq. Orada da tək adam hakimiyyətidir. Orada da reşit var, rüşvət var və üstəlik Rusiyada onu tutub, döyə-döyə, işgəncə verə-verə Ukrayna cəhbəsinə də göndərə bilərlər. Amma hər il, müharibə gedən hər il, əvvəlki illərdə daha çox olub. 100 mindən artıq azərbaycanlı bu gündə Rusiyaya işləməyə gedir. Nəyə görə gedir? Çünki Azərbaycanda 3 milyondan artıq insan işsizdir.
Azərbaycanda bütün var, dövlət, sərvət bir qrup əlində monopoliyadadır. Bu ölkənin vətəndaşlarının yarıdan çoxu ikinci dərəcəli yox, heç beşinci dərəcəli vətəndaşla hesab olunurlar vətənlərində və bu ölkədə bu insanları ancaq aclıq və yoxsulluq gözləyir. Beləliklə, basdırır ki, Rusiyadakı miqrantlara qarşı növbəti, belə deyək, nifrətini ifadə elədi və Rusiyanın daxilində mən sizə deyim ki, bu gərginliyi daha da artıracaq. Onsuz da Rusiyanın milli ucqarlarında mərkəzə, federal mərkəzə doğru ona qarşı olan hərəkətlik var. Biri terror formasında, biri miting formasında, biri petisiya formasında, biri alternativlər yaratmaq formasında buna etiraz edir. Üstəlik, Orta Asiyadan bu miqrantlar, Rusiyadakı miqrantlar kimdir ki, onların mütləq əksəriyyəti müsəlmanlardır. Ya Orta Asiya müsəlmanlardır, ya Azərbaycanlılardır. Böyük əksəriyyəti demək müsəlmanlardır. Və Rusiya ki, öyünmürdü ki, güya, deməli, bu müxtəlif dinlər arasında konsensus yarada bilir, öz aləmində özünü müsəlman dünyasının, İslam dünyasının dostu kimi göstərməyə çalışırdı riyakarcasına, deməli, müsəlman qalmıyor ki, ona divan tutmasın, amma özünü müsəlmanların dostu kimi təqdim eləməyə çalışırdı. Bu, Rusiya üçün əlavə bir baş ağrısı yaradacaq. İstər bu, Orta Asiya olan, deməli, miqrantlara münasibət olsun, Azərbaycanlılara münasibət olsun, ya da Rusiyanın daxilindəki müsəlman xalqlara münasibət olsun. Bunlar hamısı ciddi problem yaradır. Və nəhayət, basdırır ki, deməli, Dövlət Duması haqqında təhqiramız ifadə işlətdi. Qostura adlandırdı. Yəni, dura sözünü işlədirlər, deməli, Rusiyada əhali dumanın haqqında, dövlət dumasıdır, qostuma. Onu bəzən, belə deyək ki, sadə insanlar rılaq mənasında, aşağılamaq mənasında, çünki çox vaxt görürlər ki, dövlət dumasını axı seçməyiblər xalq. O, dövlət duması ilə xalq arasındakı uçurumu göstərməkdən ötürü, onu el arasında sadə insanlar bəzən işlədirlər qostura kimi, deməli, qostumanı. Deməli, bu da təhqirdir ki, yəni, təqribən axmaq yığını mənasında bu sözü işlədirlər. İndi bunu Rusiyanın İstintaq Komitəsinin sədri işlədir. Bütün dünyanın gözü qarşısında. Böyük özdə hüquq forumunda, təsəvvür edin. Adında qoyublar Beynəlxalq Hüquq Forumu. Və Beynəlxalq Hüquq Forumunda bir ölkənin istintaqına rəhbərlik eləyən şəxs, nazir statuslu şəxs, Dövlət Dumasını axmaq yığını adlandırır. Və Dövlət Dumasının da sədri məcburdur, Valodin də buna qarşı cavab verir. Deməli, indi bu yeni bir tendensiyadan xəbər verir. Bilirsiniz, Prigojin hardasa bir istisna kimi saya bilərdi ki, bu prinsipcə kriminala meyilli, daha doğrusu kriminal keçmişdən gəlmiş, başpozuq bir silahlı dəstə yaratmış və həqiqətən də kriminal mahiyyətli bir adamdır, kriminal təfəkkürdür. Onun çıxıb, deməli, televiziyada, həm Telegram kanallarında Şoygunu, Gerasimovu ağır təhqirlərə məruz qoymağı əlbəttə ki, Putin hakimiyyətini möhkəm silkələyirdi, amma ona bir çarə tapa bildi Putin. Amma indi, necə ola bilər axı, avtoritar rejimlər heç vaxt buna imkan vermirlər. Çünki avtoritar rejimlər qorxu üzərində qurulub və belə hadisələr qorxunu dağıdır. Rusiyanın bir naziri, nazir səviyyəli, vəzifəli şəxsi Dövlət Dumasını bütün hamının qabağında söyüb təhqir edir. Hansı Dövlət Dumasını? Putinin seçdiyi Dövlət Dumasını. Onlarda da seçki təqribən bizimkinə yaxındır da. Bizimki səviyyəsində mümkün deyil, bizdə tamam analogsuzdur. Amma bizimkinə yaxın səviyyədə, orada da Putinin xeyir duası ilə orada partiyalar buraxılır, deputatlar təyin olunur və s. Və Putinin seçdiyi tərkibə, Putinin təyin elədiyi İstintaq Komitəsinin sədri axmaqlar yığını deyir. Deməli, artıq nəyin göstəricisidir bu? Mərkəzdən qaçma tendensiyanı göstərir. Daha nələr Rusiyaya pis gələcək vəd edir? Artıq bilirsiniz ki, Beynəlxalq Cinayət Məhkəməsi Vladimir Putinin ardınca keçmiş müdafiə naziri, hazır ki, Təhlükəsizlik Şurasının katibi Şoygu haqqında da həbs qərarı verdi. Hal-hazırda bu gün Rusiya ordusuna rəhbərlik eləyən Gerasimov, baş qərargah rəisi Gerasimov haqqında da həbs qərarı verib. Və bu hələ hamısı deyil. Bunu məntiqlə düşünmək lazımdır ki, əgər bir ölkənin prezidenti, müdafiə naziri və baş qərargah rəisi insanlıq əleyhinə müharibə cinayətləri törətməkdə ittiham edilirsə və onların haqqında həbs qərarı verilirsə, onlar üçü bu cinayətləri törətməyiblər ki, deməli, bütün Rusiyanın dövlət mexanizmi bu prosesə cəlb edilib. Bu da o deməkdir ki, faktiki Rusiya rəhbərliyinin üzərində beynəlxalq tribunal üçün əsas yaradılır.
Deməli, həmin o beynəlxalq cinayət məhkəməsi işini davam elətdirdikcə, o həbslərin orderlər artacaq. Günə nə qədər, deyək ki, Putin özü idi, indi Müdafiə Naziri və baş qərargah rəisi də var. Ondan sonra korpus komandirləri gələcək bu işə. Başqa xüsusi xidmət orqanlarının rəhbərləri siyahıya əlavə olunacaq və təqribən Nürnberg prosesinə bənzər bir prosesdən söhbət gedir. Rusiyanın rəsmi elitası Beynəlxalq Cinayət Məhkəməsi tərəfindən, bu da balaca bir qüvvə deyil, dünyanın 123 ölkəsi Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasını qəbul edib. O cümlədən hətta Rusiyanın özünə müttəfiq bildiyi bir sıra ölkələr yurisdiksiyasını qəbul edib Beynəlxalq Cinayət Məhkəməsinin və Putinə deyirlər ki, bax, bizim tərəflərə gəlmə, biz məcburuq ki, Beynəlxalq Cinayət Məhkəməsinin qərarını yerinə yetirək. Bu dərəcədə yəni, bu Rusiyanın ətrafında o cəbhələr həlqəsini daha da daraltmış olur. Və başqa bir proses var, negativ, son dərəcə Rusiyadakı vəziyyəti göstərən. Deməli, indi Rusiyada təqribən il yarımdır ki, o sonuncu səfərbərlikdən sonra Rusiya ordusuna səfərbərliyi faktiki, deməli, zorla müqavilə imzalatdırmağa cəlb eləməklə həyata keçirdirlər. Həm 2023-cü ildə, həm 24-cü ilin indiyə qədərki vaxtında, 5-6 ay ərzində, deməli, insanlar regional hakimiyyətlər tərəfindən həm ələ almaq, pul vermək, həm də qorxutmaq, təzyiq eləmək vasitəsilə Müdafiə Nazirliyi ilə müqavilə imzalamağa məcbur edilirlər. İndi deməli, bu müqavilə imzalayanların sayı azalıb və Putin hakimiyyəti növbəti səfərbərliyə getməyə ehtiyatlanır siyasi səbəbdən, çünki Rusiya əhalisi buna çox pis qiymət verir, insanların müharibəyə və Putinə dəstəyi ciddi şəkildə azala bilər. Ona görə də bilirsiniz nə baş verir. İndi müharibəyə müqavilə əsasında hərbçi cəlb etməkdən ötürü artıq verilən pul gəlib neçəyə çıxıb? Artıq vilayətlərin birində rekord qeydi alınıb. Demək, 1 milyon 300 min rubl pul vəd olunur. Demək, müqavilə əsasında hərbiyə getməyə bir ayına. Bu, bilirsiniz nə qədər böyük puldur bu. İndi kursla hesablayanda təqribən 14-15 min dollar ayına pul vəd edirlər. Orada belə bir hinəcər bir metoddan istifadə ediblər. Bu işi tapşırıblar regional rəhbərlərə. Regional rəhbərlər də əhalinin maddi vəziyyətindən asılı olaraq onlara uyğun pul verirlər. Məsələn, Krasnodarda 1 milyona qalxıb. Burada ortalama Rusiya üzrə bu 200 mindir. Təqribən 2 min dollardır. 2 min dollardan biraz artıq aylıq verilir bu müqavilə ilə xidmətə gedənlərə. Orta Rusiya üzrə bu, dediyim kimi, 2 min dollardır ayı. Bu da böyük bir puldur. Məsələn, Rusiyada zavodlarda işləyən, ağır əməklə məşğul olan işçilər bunun 3-də 1-i qədər maaş alırlar. 3 dəfə onlardan artıq müqavilə ilə döyüşə gedənlərə pul verilir. Amma bəzi vilayətlərdə, məsələn, dedim də sizə, Krasnodarda artıq 1 milyona gəlib çıxıb, Belqorodda 700 min rubl verilir, yəni təqribən 7-8 min dollar. Qaraçay, Çərkəz vilayətində isə rekorddur. 1 milyon 300 min rubl, yəni təqribən 14-15 min dollara qədər pul verilir. Demək, insanların o hərbiyə cəlb edilməsindən ötürü. Bunların hamısını Rusiya əhalisi görür. Rusiya əhalisi görür ki, baxın, Rusiyanın ideoloji ruporları, televiziyaları böyük-böyük danışsalar da, amma demək olar ki, hər ay Rusiyada əhalinin üzərinə yeni vergilər qoyulur, hər ay. Rusiyanın maddi nəhəngləri, tax ki, Rosneft kimi, Gazprom kimi böyük şirkətləri batır, dünya nə qədər göylə gedən, dünyanın ən zənginləri olanlar indi deməli, həddindən artıq pis gündədirlər, zərərlə yaşayırlar. Əhalinin vergi yükləri bir ildə əlavə olaraq 100 milyard dollar vergi yükü gəlib üzərinə. Artıq müharibəyə getməyə adam tapılmır və onlara məcbur olub bir ayına tax ki 10 min, 13, 14, 15 min dollar pul təklif edirlər ki, təklif edin müharibəyə və bu gedişlə necə Rusiya qalib gələ bilər bu savaşda? Bütün bunların hamısı Rusiyanın qarşıda gözləyən daha böyük çətinliklərin anonsudur hələ. Əsas böyük çətinliklər qarşıdadır.